Kanalımıza müraciət edən Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Ceyhun Novruzov həbsdə olan siyasi məhbus, partiyanın Salyan rayon şöbəsinin fəalı Əlizamin Salayevin vəziyyətinin həbsxanada pis olduğunu bildirib. Novruzovun sözlərinə görə, yeni gələn həbsxana rəhbərliyi siyasi mövqeyinə görə Əlizamin Salayevə müxtəlif təzyiqlər edir. Bəli, Əlizamin bəy şərlənib 2-3 ay həbsdədir, 17 saylı cəzə çəkmə müəssisəsindədir. Əlizamin bəyin ürəyində 2 dənə stent var, ürək çatışmamazlığından əziyyət çəkir. Deməli, biz o vaxtı, harasa bir ay, ay yarım bundan qabaq müraciət elədik ki, bu insanı tibb müəssisəsinə götürmək lazımdır. Düzdür, sentral balnisaya aparmadılar. Zonun içində olan tibb müəssisəsində qalırdı. Çünki baraklarda bu vaxt isti vaxtı qalmaq olmur. 80 nəfərlik, 80 nəfərlik barakda 140-150 nəfər insan qalır. Çox istidir, Əlizamin bəy səhərə qədər yata bilmir, vəziyyəti çox ağırdır. Bir ay tibb məntəqəsində qalandan sonra rəis, Vaqif adlı rəis buna deyib ki, sənin məhkəmən olacaq, keçən həftənin 5-ci günü o məhkəməsi idi, məhkəmən olacaq. Və çıx, sonra qayıdarsan verilə. Məhkəmə təxirinə salınıb, Əlizamin bəyin dediyinə görə həmin yeri 3000 manata satıblar, hansısa imkanlı dustağa. Partiya fəalı Əlizamin bəyin həbsxanadan zəng vuraraq orada baş verənləri danışmasını audiolentə alan Ceyhun Novruzov bu səs yazısını kanalımızla bölüşüb. Belə ki, həmin səs yazısını sizlərə təqdim edirik. Deməli, qardaşım, bu təzə gələndi bura rəisdir, Vaqif. İnsan duyğuları, hər gün insan duyğuları pozulur. İşgəncə, tutsaqların hamısına işgəncə verir. Deyirəm ki, bəs biz nə günah işlərmişik, siyasi məhbusuz deyil. Mən siyasi məhbus ya tanımıram, heç tanımaq da istəmirəm. Deyirəm, bəs sən burada insan duyğuları pozulursan rəisdir. Nə insan duyğuları, hansı insan duyğuları? Bunlar insandır. Türmədəkilər insan saymır. Rüşvətxorluq baş alıb gedir. Tutsağın yerindən tutmuş, taskasına, hər şey pulla, hər şey pulla. Karantinə gələn, təzə gələn tutsaqların hamısına işgəncə verir. Əzab, əziyyət, zülüm, zillət, millət ölür burada, qırılır. Bu yerin yersini tapılacaq, görəsən bir kimsə çıxacaq, deyəcək ki, bu yerin yersini var. Bu adam deyir ki, mən heç kəsə tanımıram, mənə bura təyin ediblər, deyiblər, ürəyin istəyir kimi idarə elə. Mən belə xoşlayıram, belə idarə elə. Mənəsə insan uyğuları yadı keçmir. Tanımıram insan uyğuları yadı. Bir də sən öz səhətindən danış. Bir neçə dəfə ürək tutman olub? Ürək tutman bir gün 3 dəfə olub, 4 dəfə olub, üstümə həkim də gəlmir. Heç nə həkim də gətirməyiblər. Özümün də ağrıbətim çox ağırdı. Hamısının başında dayanan burada rəis Vaqif müəllimdir. O insan kimi insanları tanımır, insan kimi insanlara xidmət eləmir. Burada tutsaqları, məhbuslar hamısı hər gün işgəncədədir, hər gün zülümdədir. Bu xalqı millətə səsini çatdırır. Məsələ ilə əlaqədar Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin mətbuat xidməti ilə əlaqə saxladıq. Onlara ünvanladığımız sualdan sonra telefon üzümüzə qapadıldı. Hər zaman olduğu kimi Kanal 13 olaraq məsul şəxslərin və sözü gedən qurumların mövqeyini də dinləməyə hazırıq.